Hizbullah təşkilatının İsrailin Qərbi Qalileya bölgəsinə 60-dan çox raket atdığı bildirilir. Bu haqda məlumatı Əl Cəzirə telekanalı yayıb. Məlumatda həmçinin raketlərdən 15-ə yaxınının göydə vurulduğu bildirilir. Bu hücum Beyrutda Hizbullah komandiri Fuad Şükür və Tehranda Həmasın siyasi bürosunun rəhbəri İsmail Haniyənin öldürülməsindən sonra İsrailə edilən ilk kütləvi raket hücumudur. Sosial şəbəkələrdə İsrailin dəmir günbəz raketdən müdafiə sisteminin işini əks etdirən video görüntülər yayılıb. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden və İsrailin baş naziri Benjamin Netanyahu telefon danışığında Yahudi dövlətinin müdafiəsini gücləndirmək, o cümlədən Amerika Birləşmiş Ştatları qoşunlarının yerləşdirilməsi üzrə tədbirləri müzakirə ediblər. Ağ Evin mətbuat xidmətinin yaydığı xəbərə görə prezident İrandan gələn bütün təhdidlərə, o cümlədən Həmas və Hizbullah terror qruplarına, eləcə də Husilərə qarşı İsrailin təhlükəsizlik öhdəliyini bir daha təsdiqləyib. Biden bölgədə gərginliyi azaltmaq üçün davamlı səylərin vacibliyini vurğulayıb. Mətbuat xidməti qeyd edib ki, telefon danışığına Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Kamala Harris də qoşulub.